Pakistanda İslam Əməkdaşlığı Təşkilatının Xarij İşlər Nazirləri Şurasının Əfqanistanda humanitar vəziyyətə həsr olunmuş növbədən kənar iclasında iştirak edən Xarici İşlər Naziri Ceyhun Bayramov Türk xarici işlər naziri Mövlü Çavuşoğlu ilə görüşüb. Nazirlər iki qardaş ölkə arasındakı strateji münasibətlərin yüksək səviyyədə inkişaf etdiyini vurğulayıblar. Tərəflər Azərbaycan və Türkiyə liderlərinin təşəbbüsü ilə irəli sürülən 3+3 əməkdaşlıq formatının ilk görüşünün nəticələri müzakirə ediblər. Çavuşoğlu Qarabağ məsələsində 3+3 platforması çərçivəsində növbəti görüşün Ankarada keçiriləcəyini deyib. Nazir bildirib ki, növbəti görüşdə Gürcüstan tərəfi də iştirak edə bilər. Çavuşoğlu həmçinin Ceyhun Bayramovla müzakirə etdiyi digər məsələlərə də toxunub. Türkiyə və Ermənistan arasında münasibətlərin normallaşdırılması üzrə xüsusi nümayəndələrin təyinatı məsələsi artıq icra olunub. Bu məsələ ilk əvvəl Türkiyə Böyük Millət Məclisində qaldırılmışdı. Bu gün Azərbaycanlı həmkarım Ceyhun Bayramovla da bunu müzakirə etdik. Çavuşoğlu deyib. Nazir əlavə edib ki, hazırda Türkiyə ilə Ermənistan arasında hava əlaqəsinin açılması ilə bağlı qarşı tərəfin tələblərinə baxılır. Mövlü Çavuşoğlu bildirib ki, Türkiyənin bölgədə atdığı bütün addımlarda Azərbaycanla birgə məsləhətləşmələr aparılır və birgə qərarlar verilir.